Salam dəyərli izləyicilər. Artıq bir neçə saatdir ki, ölkəmizdə növbədən kənar parlament seçkiləri keçirilir. Seçici aktivliyi ilə bağlı yeni, yəni 17:00-a olan nəticələr bir neçə dəqiqə sonra elan olunacaq. Amma mən istəyərdim ki, 15:00 üçün olan seçici aktivliyi ilə bağlı rəqəmləri bir daha sizin diqqətinizə çatdıraq. Belə ki, 15:00 üçün seçici aktivliyi 29,49%-dir. Bu isə seçicilərin 1,893,555 nəfəri deməkdir. Hesabat vermiş seçki məntəqələrinin sayı isə 6478-dir. Bir daha xatırladım ki, bir neçə dəqiqə sonra, yəni saat 5 üçün növbəti seçici aktivliyi ilə bağlı rəqəmlər açıqlanacaq. Biz isə onu sizin diqqətinizə çatdıracağıq, amma hələ ki bizdən bu qədər.